əgər Allah varsa, biz onu niyə görmürük? Allahın olmadığını isbat etmək istəyənlərin ən çox verdiyi sual budur. Allah bizi öz şuurumuzdan istifadə edərək dünyada baş verənləri izləməyə və araşdırmağa çağırır. Videoya başlamazdan əvvəl bir bax YouTube kanalımıza abunə olun. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Ən mükəmməl varlıq bənzərsiz olmalıdır. Necə ki, Quran bunu bu şəkildə açıqlayır. Allaha bənzər heç bir şey yoxdur. Şura surəsi 11-ci ayə. Allah işığın, məkanın, günəşin, kosmik fəzanın, planetlərin, ulduzların, fizika qanunlarının, qısacası bəşəriyyətin yaradıcısıdır. Daha bunlar yoxkən uca yaradan var idi. Bütün bunlar varkən, hər şeyin bir nizamı, bir izahı varkən, Allah varsa niyə onu görə bilmirik sualına cavab veririk. Biz nəyi gözümüzlə görə bilmirik, amma hiss edirik. Biz sevə bilirik, amma onu gözlərimizlə görmürük. Ağrını, kədəri və sevinci görmürük, amma hiss edirik. Elektriki görmürük, amma onun yaratdığı işıq şualarını görə bilirik. Süddə olan yağı görmürük, amma süddən yağ, pendir istehsal edirik. İnsan gözü bu dünyada yalnız maddə aləmini görər. Nə öz ruhunu, nə əməllərini yazan mələkləri görə bilər. Göylərdə də, yerdə də yalnız O Allahdır. Sizin gizlində də, aşkarda da nəyiniz varsa, tutduğunuz bütün əməlləri də O bilir. Qeybin açarları Allahın yanındadır. Onları ancaq O bilir. Allah suda və quruda nə varsa bilir. Yerə düşən elə bir yarpaq yoxdur ki, onu bilməsin. Uca yaradan gözlə görünməyən atomların içini belə görəcək gücdədir. Yaratdığı, yoxdan var etdiyi, sahib olduğu kainatın hər bir zərrəsindən xəbərdardır. Uca yaradandan başqa kim elektronlardan, protonlardan, neytronlardan ibarət bir şeyi yaradıb, onlara əbədi hərəkətlik vermək gücündədir. Bütün bunlar onun varlığının sübutu deyilmi? Bir düşünün, günəş olmasaydı nə olardı? Bu nizamı bu şəkildə biz insanlara verən uca Rəbbimiz deyilmi? Gec-tez bərqərar olan ilahi ədaləti təmin edən onun iradəsi deyilmi? Allahı görməsək belə onun var olduğunu, işarələrini hər yerdə görə bilərik. Bir başqa aspektdən kainatda hər şey sanki başqa bir aləmdə hazırlanmış, sonra da insanın önünə sərilmişdi. Bəzisi tərəvəz, bəzisi meyvə şəklində təqdim edilən bu nemətlərə yer üzü sanki geniş bir nemət süfrəsidir. İnsan önünə sərilən bu süfrədəki nemətləri əlini uzatdıqca əsl nemət sahibini duyur, hiss edir və özünü bir başqa zövq, həzz və heyranlıq aləminə atır. Gözlər ona çata bilməz, o gözlərə çatar. O şəfqətlidir, xəbərdardır. Ənam surəsi 103-cü ayə. Videonun sonuna gəldik. Videomuzu bəyəndinizsə, bir bax YouTube kanalımıza abunə olun. Növbəti videolarda görüşənədək. Hələlik.